Ermənistan baş nazirinin həyat yoldaşı 40-a yaxın ölən əsgər və ya hərbiçi anasını bir yerə toplayıb aksiya keçirib. Tələb isə oğullarımız müharibədə ölməsin, biz sülh istəyirik olub. Onlar bu aksiya ilə azərbaycanlı analara da səslənib və eyni tələblə çıxış etmələrini istəyiblər. Hadisə ilə əlaqədar Xocalı soyqırımını tanıtma İctimai Birliyinin sədri Şamil Sabirovunun fikirlərini öyrəndik. O, dövlətimizin doğma torpaqlarını işğal edəcəyini dilə gətirərək ermənilərin bundan qorxduğunu deyib. Xocalı soyqırım tanıtma İctimai Birliyi adından da gördüyü kimi məlum soyqırım tanıdılması məqsədini yaradılıb. Təşkilatımızın beynəlxalq səviyyədə, təkcə ölkə miqyasında deyil, beynəlxalq səviyyədə də maraqlı layihələr olur, uğurlar var. Amma buna baxmayaraq biz hər birimiz işğal altında olan torpaqların düşmən tapdağının azad edilməsindən ötürü çalışırıq və hər birimiz dövləti və dövlətin başında bu işə dəstək göstərməyə borcluyuq. Bilirsiniz ki, işğalçı Ermənistan torpaqları rahat yolla qaytarmaq istəmir. Baxmayaraq, BMT-nin qəbul etdiyi qətnamələr var bundan ötürü. Dünya dövlətləri bu barədə çox deyirlər, danışırlar. Buna görə də belə bir deyim var, sülh istəyirsənsə müharibəyə hazır ol. Artıq Ermənistan hiss eləyir ki, Azərbaycan öz torpaqlarını qaytarmaq gücündədir. Çünki doğrudan da son 4 gün bundan qabaq, 3 gün bundan qabaq keçirilən hərbi keçiddə Türkiyə-Azərbaycan dövlətlərinin birgə hərbi keçidində artıq güc mərkəzi oldu, ortağa qoyuldu və bilirlər ki, bunun arxasında dayanmaq mümkün olmayacaq. Mənim aldığım məlumata görə Ermənistan parlamentdə bu məsələlər müzakirə olunur, Ermənistanın müharibə hazırlığı məsələsi qoyulub bu hal-hazırda. Amma dünən də axşam məlumat aldıq ki, bəli, Ermənistan prezidenti Paşinyanın xanımı müraciət edib qadınların, ümumiyyətlə, əsgər anaları ilə bir yerdə ki, biz sülh istəyirik. Bilirsiniz, mən sizə bir epizod danışacağım, yəni şahid olduğuma görə, çünki mən Xocalı soyqırımının canlı şahidlərdən biriyəm, həmin zamanı çəkilən əksər fotoların müəllifi və Azərbaycan mətbuatında Xocalı soyqırım haqqında ilk məlumatı verən jurnalistəm. O zaman səhər qəzetində çalışırdım. Xocalı hadisəsindən 2 gün qabaq İranın Xarici İşlər Naziri Əli Əkbər vilayəti Azərbaycana səfərlədi. Onlar o zaman razılığa gəlmişdilər ki, fevral ayının 1992-ci il fevral ayının 27-sində döyüşən tərəflər arasında atəşkəs elan olunsun. Fikir verin, ayın 26-sında plana uyğun Xocalı işğal olunur və səhərsi günü atəşkəs elan və Azərbaycan da o müqaviləyə getmişdi, razılaşmışdı. Yəni Azərbaycan artıq borcluydu atəşkəs müqaviləsinə, yəni atəşkəs haqqında razılaşmanı, ən azından razılaşmanı qorusun və beləcə yenə eyni zamanda 92-ci il may ayının 8-də Azərbaycan o zamanki dövlət başçısı səlahiyyətini icra edən ölkə parlamentinin rəhbəri Yaqub Məmmədov İranda danışıqlardan qutarıb Azərbaycana qayıdır və razılaşırlar ki, artıq mayın 10-dan atəşkəs elan olunur döyüşən tərəflər arasında. Və burada da Yaqub Məmmədov hava laynerində havada xəbər alır ki, Şuşa şəhəri işğal olunub. Budur da düşmənin iç sözü, budur da düşmənin niyyəti. Bugün əgər erməni qadını deyirsə ki, biz sülh istəyirik, yalan deyir, gözün içində yalan deyir. Mən cənab prezidentin bir gözəl fikri ilə həmişə razılaşıram. Deyir, erməni əskəri ölmək istəmirsə, Azərbaycan torpağının nə işi var? Bilirsiniz, and olsun Allaha, zəfər günü çox yaxındadır. Mən bu son keçiddən sonra, birinci bu həm Cümhuriyyətin 150-lidir, həm ordumuzun 150-lidir və eyni zamanda da mən Ali Baş Komandan cənab İlham Əliyevə müraciət edirəm. Əslində bu illəri həm də müxalifətlə iqtidar arasında barışıq ilə olmalıdır. Əslində bu gün bizim niyyətimiz həm müxalifətin niyyəti torpaqların düşmən tapdığına azad olunmasıdır, həm iqtidarın niyyəti azad olmasıdır. Bugün biz qüvvələrini birləşdirsək, and olsun Allah'a zəfər qaçılmazdır. Və də çox yaxın müddətdə, mən biraz vaxtı demək istəmirəm, çünki Allahın və Ali Baş Komandanın izinlə bunlar hamısı olacaq təbii ki. Ona görə də mən inanmıram, bu erməni məkridir, növbəti erməni tələsidir və bütün hamını bir daha xalqı, dövləti bir yerdə ordumuzla bir olmağa çağırırım. Çünki qalib Azərbaycan ordusu inşallah düşmən tapdığı torpaqları azad edəcək. Biz üçüncü paradımızı inşallah Xankəndə Şuşada edəcəyik Allahın izni ilə.